Sumqayıtdə tikinti quruculuq işləri tam gücü ilə həyata keçirilir. Bu işlər tək şəhərin mərkəzində deyil, paralel şəkildə şəhərin kənar mikrorayon və məhəllələrində də aparılır. İcra Hakimiyyətinin başçısı Zakir Fərəzov şəhərə yeni təyin olunan zaman keçirdiyi ilk müşavirədə də mövcud problemlər xüsusilə vurğulanıb. Bildirilib ki, işlərə yalnız Sumqayıt şəhər mərkəzi küçə və mikrorayonlarından başlanılmamalıdır. Tikinti quruculuq işlərinə əsasən şəhərin qıraq, nisbətən diqqətdən kənarda qalmış ərazilərindən start verilməlidir. Təqdirə layiq haldır ki, bugün şəhər icra hakimiyyəti tərəfindən Sumqayıta nisbətən ucqar hesab edilən 17 və 18-ci mikrorayonlarında kompleks işlər həyata keçirilir. Vətəndaşların ən çox narazılıq etdiyi istiliyi problemi binaların dam örtüyü və zirzəmlərin mövcud durumu ilə bağlı müraciətlər nəzərə alınaraq məhz bu istiqamətdə əməli fəaliyyətə start verilib. Bugün Sumqayıta 800 binanın dam örtüyünün təmirə ehtiyacı var. Onların bir hissəsi 17 və 18-ci mikrorayondakı binaların payına düşür. Artıq bu ərazilərdə dam örtüyünün dəyişdirilməsi işlərinə başlanılıb. Hal-hazırda 18-ci mikrorayon ərazisində 29B, 33 nömrəli binaların təmir işləri başlanmışdır və ümumiyyətlə 18-ci mikrorayonda bütün dam örtükləri əsaslı təmir olunacaq. Ondan sonra bu işlər keçəcək 17-ci mikrorayona və ardıcılıqla bütün şəhəri əhatə, mərhələli şəkildə bütün şəhəri əhatə edəcəkdir. Eyni zamanda 12-ci mikrorayonda 12B sahili binada da hal-hazırda təmir işləri gedir və bu işlər davamlı olaraq davam etdiriləcəkdir. Sumqayıt şəhərində ən çox aktual məsələlərdən biri də istilik sisteminin qurulması və ya bərpasıdır. Sumqayıtın istilik sistemi ilə tam təchiz olunması məsələsi illərdir ki, çözülməmiş qalmışdı. Amma şəhərin bəzi ərazilərində, xüsusən də 17-ci və 18-ci mikrorayonlarında istilik sistemi üzrə təchizat uğurla həyata keçirilir. Şəhər İstilik Təchizatı İdarəsinin rəisi Aftanda Nuriyevin Dünya TV-yə verdiyi açıqlamaya görə, hazırda şəhərin 17 və 18-ci mikrorayondakı binaların istilik sistemi ilə təchiz olunması işi başa çatdırılıb. Məlumat üçün nəzərinizə çatdırım ki, Sumqayıt şəhərinin ən böyük mikrorayonlarından biri 17-ci mikrorayondur. 17-ci mikrorayonda 59 yaşayış binası, 4 məktəb, 2 bağça artıq istiliklə təmin edilir. Bunu nə üçün mən nəzərinizə çatdıram? Sumqayıt şəhərinin 17-ci mikrorayonda 3 dənə muxtar qazanxana tikilib. Onların ikisi bugünəcən fəaliyyət göstərirdi. 3-cü qazanxana yeni rəhbərlik təyinatından sonra yeni tikilmiş qazanxanada olan problemlərin hamısı aradan qaldırılmış. Artıq bu gün deyə bilər ki, Sumqayıt şəhərinin 17-ci mikrorayonu bütövlükdə istiliklə təmin edilir. O ki, qaldı 18-ci mikrorayon haqqında. 18-ci mikrorayonda bütövlükdə 44 yaşayış binası var. 2 məktəb var, 4 bağça var. 44 yaşayış binasından bugün 20 yaşayış binası, 3 bağça, 2 məktəb. Həmin mikrorayonda tikilən 2010-cu ildə fəaliyyət göstərən qazanxana vasitəsilə 2 məktəb, 3 bağça, 20 yaşayış binası istiliklə təmin edilir. Qeyd edək ki, sadalanan işlərlə yanaşı binaların zirzəmlərinin bərbad durumu, kanalizasiya sisteminin normal işləməməsi məsələləri də sakinlərin ən çox şikayət etdiyi mövzulardandır. İndi söz gedən mikrorayonlarda bu işlər paralel şəkildə aparılır. 18-ci mikrorayonda biz 12-yə yaxın binanı tam qurtarmışıq. Deməli 18-ci mikrorayonun zirzəmlərini təmizləyib, su axıntılarının qarşısını alıb, eyni zamanda qurutmağa başlamışıq. Yekunlaşıb orada işlər. 17-ci mikrorayonda da davam edir. Onu da qeyd eləmək istəyirəm ki, bu dəqiqə Sumqayıtın əksər mikrorayonlarında bizim bu problemlər var. Təqribən 365 mən bildiyimə görə zirzəminin problemi var. Paralel də müxtəlif mikrorayonlarda, müxtəlif ərazilərdə sakinlərin müraciətinlə əlaqədar, ondan sonra tələsik olan işləri qabağa salmağa çalışırıq. Hər tərəfdə canlanma var, yeni nəfəs, yeni ruh duyulur Sumqayıtda. Artıq binaların dam örtüklərinin və fasad hissələrinin yenilənməsi ilə yanaşı, şəhərin magistralı, həmçinin məhəllə daxili yolların abadlaşdırılmasına da xüsusi önəm verilir. Tapşırıqlara əsasən, şəhərin 17-ci və 18-ci mikrorayonunda məhəllə daxili yolların asfaltlanması işi başa çatdırılıb. Qeyd edək ki, bu vaxta qədər həmin yollar baxımsızlıqdan keçirilməsi halda idi. Məhz bunları nəzərə alan şəhər rəhbərliyi, məhəllə daxili yolların tez bir vaxtda abadlaşdırılması üçün tapşırıqlar vermişdi. Görülən işlərin tərkib hissəsi kimi, hazırda söz gedən məhəllə daxili yollar tam təmir olunaraq sakinlərin istifadəsi verilib. Məhəllə daxili bütün həyət, yollar hamısı asfaltlaşmışdı. Biz bundan çox razıyıq bir sakin kimi. Bizim bu plaşatqanı, bu mənzili, bu xidməti eləyənlərin Allah canını sağ eləsin. Uşaqlarımız toz torpaqdan qutardı, hər şeydən, palçıqdan, sudan, zədən qutarıb. Razısınız? Çox razı. Lap əla, asfaltlayıblar, qəşəng. Pis həddindən artıq pis vəziyyətdə olub, palçıq olub. İndi sağ olsun başçı gələndən sonra bütün həyətləri, nətər
plaşatkaları da asfalt, qəşəng asfalt deyib. Uşaq, daha rahat şəkildə deyib. Rahat şəkildə indi uşaqların çıxıb oynamasına, həyətdə gəzişməsinə hər şey öz qaydasındadır. Sağ olsunlar, baxırlar, lab yaxşı indi. Görülən məqsəd yönlü işlər və abadlaşan şəhər sakinlərin ürəyincədir. İstiliyimiz də yaxşıdır, dam örtüyümüz də var. Əladan da əladır. Pəncəyi də çıxardım, marka ilə oturdum. Şəhər sakini kimi razıyam 100%. 18-ci mikrorayon 2-ci domun sakini. Atabeynədən 100% razıyıq. Bazbal tərtəmiz gül kimi. Məlumat üçün bildirək ki, Sumqayıtda aparılan abadlıq və quruculuq işləri şəhər rəhbərliyinin tapşırığı əsasında həyata keçirilir. Nizami Rəsulov, Elbur İsmayılov, Dünya TV.